Salam istekli tamaşaçılar, hoş gördük hər birinizi. Tarixləşən bu günlər bizim üçün həm qürur vericidir, həm də ağrılıdır. Ağrılıdır ona görə ki, neçə-neçə igidlərimiz vətən yolunda canlarını qurban verdilər, şəhid oldular. Nə qədər ki zaman var, nə qədər ki həyat var, nə qədər bizdən gələn nəsil var, biz şəhidlərimizi heç zaman unutmayacağıq. Sevindirici de ona göre ki, biz 30 ilin həsrətinə 44 gündə son qoyduq və həsrətimiz bitdi. Bunun üçün onların ruhu qarşısında, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Mən bizim məclisimizin üzvü, vətəndən uzaqda yaşayan şairə Rabitə Talış qızının bir şeirini söylemek istəyirəm. Ondan sonra da Sevil Ədalət yenidən Rabitə xanımın sözlərini ifa edəcək. Tarix yazan an oldu, süb şəfəqli dan oldu, dillərdə dastan oldu Xudayarın təsnifi. Könüllərdə bal səsi, cənnət oldu xeyməsi, qəhrəmanlıq nəğməsi Xudayarın təsnifi. Sanki şimşəkdi çaxdı, gözümüzdən sel axdı, bizi yandırıb yaxdı Xudayarın təsnifi. Qəlbdə vətən fəryadı, dillərə düşdü adı, əbədilik layladı Xudayarın təsnifi. Həzin-həzin oxudu, sanki cənnət qoxudu, indi şirin yuxudu Xudayarın təsnifi. Nə olsun ki tez soldu, zirvəyə gedən yoldu, adına layiq oldu Xudayarın təsnifi, Xudayarın təsnifi. Sevil xanım, buyurun. Her zaman bahtayar olan, her zaman
İndi isə Südə bəy Rəvanlıya söz verək. 20-ci ilin 27 sentyabr günü Azərbaycanın zirvədən zirviyə yol aldığı bir gün oldu. Hörmətli Prezidentimiz İlham Əliyevin əmri ilə başlanan bu müharibə Azərbaycana öz şöhrətini, qeyrətini, tapdanmış şanını, qüdrətini qaytardı. Yağılara kim olduğunu göstərdi. Yeridiyin haq yoludur. Qarşıda çox savaşın var. Bu aləmdə tək deyilsən, Türkiyə tək qardaşın var. Sən min illik qoca tarix, silinməyən yaddaşın var. Yoluna səs çəkə bilməz, yolun üstə duran duman. Mənim fəxrim, mənim tacım, qürurumsan, Azərbaycan. Sənə kimsə əl uzatsa, qılınca dön, əlini kəs. Sənə kimsə dil uzatsa, aman vermə, dilini kəs. Bu basılmaz ordun ilə Qarabağın üstünə əs. Dayandırmaz kimsə səni, yerdə qalmaz qisasla qan. Mənim fəxrim, mənim tacım, qürurumsan, Azərbaycan. Hüzurunda baş endirib, qulluğunda durub hər an, qucağında böyütdüyün hər qız, oğlan, hər bir insan. Sən anasan, biz də balan, balaların sənə qurban. Ürəklərin sevincidir göylərində dalğalanan. Mənim fəxrim, mənim tacım, qürurumsan, Azərbaycan. Bu südabən fəxr eləyir, o basılmaz ordun ilə, hər tərəfi cənnət olan, sərvət olan yurdun ilə. Bu dünyanı dəyişmərəm, tay etmərəm sən gözələ. Torpağına göz tikənlər, qoy əl çəksin xam xəyaldan. Mənim fəxrim, mənim tacım, qürurumsan, Azərbaycan, Azərbaycan. Yaralı qazilərimizin yarasından öpürəm, əllərindən öpürəm, şəhidlərin ruhu önündə baş əyirəm. Onlar bu qüdrəti, onlar bu torpağı, onlar bugünkü günümüzü bizə qaytardı. Şəhid qanı axdı yerə, hər damlası tarix yazdı. Şəhid ruhu uçdu göyə, göy səması tarix yazdı. Bir sevimli gülüs oldu, bir övladı şəhid oldu, bir ananın gözü doldu, ağlaması tarix yazdı. İşıqlandı haqqın yolu, qırıldı düşmənin qolu, bir atanın qürur dolu, mərd siması tarix yazdı. Ay Südabə, bax qeyrətə, bu mərdliyə, bu qüdrətə, şəhidimin şəhadətə ucalması tarix yazdı, tarix yazdı. Yolum düşdü o dağlara, dərə təpə düz sevindi, meh oxşadı yanağımı, tumarlandı, üz sevindi. Gül içində nərgiz süsən, ətirləndi gül yasəmən, ruh oynatdı bu çöl çəmən, fərəhləndi, göz sevindi. Kəhlik kimi xınalandım, göldə üzüb sonalandım, sularında aynalandım, solmaz adlı qız sevindi. Vətənin zəfərinə belə sevinən Solmaz xanımın sözlərini indi Lətfə Çeşməli görək necə ifa edəcək ki, Solmaz xanım sevinsin. Buyurun Lətfə xanım. Yeah!
Şəfəq Ələsgər qızı, buyur. Sevgisi əbədi torpağa bağlı. Ömrünün kitabı hünər vərəqli. Döyüş meydanında zəfər soraqlı. Şəhid oğulları vətən unutmaz. Qeyrət dastanıdır hər qanlı döyüş. Önündə düşmənin ocağı sönmüş. Harayı Şuşada bayrağa dönmüş. Şəhid oğulları vətən unutmaz. Ovxardan düşməyən bıçaq kimidir. Doğmalıq ətirli qucaq kimidir. Alovu sönməyən ocaq kimidir. Şəhid oğulları vətən unutmaz. Ünvanı bəllidir bu həyəcanın. Şəhidlik eşqi var neçə min canın. Qələbə ətridir Azərbaycanın. Şəhid oğulları vətən unutmaz. Şəhid oğulları vətən unutmaz. Məqamın ucadır, hikmətin dərin. Söktün qalasını amansız şərin. Əsirlər ötsə də sənin hünərin. Yıxılmaz qeyrətin atından şəhid. Sənin qeyrətinlə alışan ocaq. Üşüyən ümidə açıbdı qucaq. Milyonlar dünyada unudacaq. Çıxmazsan vətənin yadından şəhid. Çıxmazsan vətənin yadından şəhid. Heyrət zirvəsinə bayraq taxırsan. İsa bulağında su tək axırsan. Sevinclə bu gözəl yurda baxırsan. Göylərin ən uca qatından şəhid. Göylərin ən uca qatından şəhid. Vətən eşqi ilə qoşasan bu gün. Can verdin torpağa, daşa sən bu gün. Şuşadan boylanan Şuşasan bu gün. Vətənin ətri gəlir adından şəhid. Vətən ətri gəlir adından şəhid. Çox sağ ol Şəfəq xanım. Söz Hüsnüyə İsmailınındır.
kuşlar görülmedi, karan kuşlar görülmedi. Açıldı seherim sensiz, açıldı seherim sensiz. İlkbaharda gün çeleni, İlkbaharda gün çeleni. Açmadı güllerim sensiz, açmadı güllerim sensiz. Açmadı güllerim sensiz, açmadı güllerim sensiz. Çok sağ ol Hüsniye Hanım. Allah Eldar İsmail'e de min rahmet eylesin. Kaşı yaşayardı ve bu günlerimizi görerdi. Ulu göçemizi gidip hiç olmasa Kəlbəcərdən boylanıp seyrederdi. Hakikaten biz bugün doğma Azerbaycanımızın çiçekləməsini, güzel günlerini gördükçe ürəyimiz gurur hissiyle dolur. Ve arzu edirəm ki, Azerbaycan'a ulu yaradan bu günleri çok görmesin. Mən yeniden Rabitə Talış kızının bir şeiriyle istəyirəm başlayayım ve bundan sonra Rəvanə Lirikli yeniden Rabitə Talış kızının sözlerini okuyacak. Ulu Tanrım söndürmesin heç odunu ocağını, anam qədər doğma bildim sənin isti qucağını Azərbaycan. Sən canımın bir parası, sən ruhumun qidasısan, sənsiz həyat yoxdur mənə, həyatımın mənasısan Azərbaycan. Kimsə səni duymayanda için-için ağlamısan, bu torpağa kəm baxanın gözlərini dağlamısan Azərbaycan. Gözəlliyin dilə gəlməz, sən sonalar sonasısan, şair burada gözəl deyib, sən anamın anasısan, sən rabitənin anasısan, Azərbaycan, Azərbaycan. Rəvanə, buyur. Müzik
Her karışı gül bitirer, ne unudar ne yitirer, ne unudar ne yitirer. İgid oğullar yetirer, İgid oğullar yetirer. Sayı yoktur bu torpağın, sayı yoktur bu torpağın. Sözü var deyilesi, gayreti var öyülesi, gayreti var öyülesi. Düşmenine verilesi, düşmenine verilesi. Payı yoktur bu torpağın, payı yoktur bu torpağın, bu torpağın, bu torpağın. Payı yoktur bu torpağın. Ayın nuru var yüzünde, gecesinde, gündüzünde, gecesinde, gündüzünde. Bir cennettir yer yüzünde, bir cennettir yer yüzünde. Tayı yoktur bu torpağın, tayı yoktur bu torpağın, bu torpağın, bu torpağın. Tayı yoktur bu torpağın. Onu da kaydedim ki Rabite Talış kızının yeni kitabı Işık Üzü görüp biz xalqından güc alırıq və buna görə təbrik edirik Rabitə xanımı və bu kitabın da elə burada inşallah təqdimatını keçirəcəyik. İndi isə sözü məclisimizin üzvü çoxdan da sıralarımıza gəlməyən Sona Dərələyəzliyə verək. Buyur Sona xanım. Deyirəm ki, insafa bax, bağrın niyə daşdı dünya, zamanın da dönüb qana, döz ürəyin daşdı dünya. Sənə qalmır məndə cüman, verdin çətin, aldın asan, həm doğrusan, həm də yalan, sənsən iki başlı dünya. Sevinç səndə, kədər səndə, şirin səndə, zəhər səndə, can almağa hünər səndə, gözlər qoydun yaşlı dünya. Çəşdirirsən cəfa, bildim səndə yoxdur vəfa, bəlkə gələsən insafa. Dərdlər başdan açdı dünya, əqdəndə vardı yalan, peşman olur sənə gələn, ömürləri etdin kalan, insan üçün heçdi dünya, insan üçün heçdi dünya. Sənsiz keçir aylar, illər, hanı səndə olan ellər, qərib olan məni anlar, vətən sənsiz qalmışam mən. Xəyallarda adın qalıb, ağzımızda dadın qalıb, doğman köçüb yadın qalıb, vətən sənsiz qalmışam mən. Dumanlıdır dağlar başın,
sən olmuşsan sir yoldaşım, mənə əziz hər bir daşın, vətən sənsiz qalmışam mən. Xalıya bənzər çöllərin, ördəksiz qalıb göllərin, köçübdür ağır ellərin, vətən sənsiz qalmışam mən. Dağlarının başı duman, sonada qalmayıb inan, gəlməyimə yoxdur güman, vətən sənsiz qalmışam mən, vətən sənsiz qalmışam mən. Get vətən çağırır, get əsgər oğlum, qulluq et vətənə öz anan kimi. Qalib ol, igidlik sən göstər oğlum, həyəcan təbili çalınan kimi. Savaşdan çəkinmə bir addım geri, düşmənin üstünə hünərlə yeri. Göstər döyüşlərdə Babək hünəri, ulu əcdadların öz baban kimi. Gidib parçala, al qisasını, od vur, viran eylə yurt yuvasını, dağıt tarımar et el obasını. Şum da çək üstündən bir kötan kimi, düşmənin başına sal qinan daşı, görsünlər gözləri ilə kəsilən başı, axıtsın gözündən bizim tək yaşı, batsınlar aşqabat qoy batan kimi. Zəfərə səsləyir yurdum Qarabağ, vətənindir sənin o ana torpaq, get qaldır ay bala Şuşada bayraq, o gözəl diyara sən çatan kimi. Daima söhbət aç el qeyrətindən, dostların güc alsın şücayətindən, danışsın el oba cəsarətindən, oxunsun dillərdə bir dastan kimi. Oxunsun dillərdə bir dastan kimi. Ey igid əsgər, ey vətən evladı, ey igid əsgər, vətənin bax budur durduğun səngər, ana torpağını qoru qanınla, yazılsın tarixə şanlı o günlər. Vətənin keşiyin gündüz həm gecə, siz çəkin bu xidmət başa yetincə, qanqada bitincə, dava bitincə, çıxmasın yaddaşdan qanlı o günlər. Şücayət göstərin, savaş olarsa, qoruyun vətəni, darda qalarsa, məhv edin düşməni, üzə durarsa, qoy qalsın yaddaşda canlı o günlər. Fəxr etsin sizinlə vətən torpağı, siz çəkin düşmənin qəlbinə dağı, ana tək qoruyun ana torpağı, çıxmasın yadınızdan şanlı o günlər. Çıxmasın yadınızdan şanlı o günlər. Çox sağ olun Rəhlə xanım. İldırım Əlişoğlunun şeirlərini mən sosial şəbəkələrdən oxumuşam və bir-birindən gözəl şeirlərinə vurulmuşam sözün əsl mənasında. O qədər ürəyə yatımlı axıcı şeirləri var ki, adam oxuduqca doymur. Mən indi İldırım bəyin bir şeirini söyləyəcəm və ardınca da ustadaşımız Sevil Ədalət onun sözlərini ifa edəcək. Yenə vərəkləri coşub kükrəyir, kədərdən gözləri dolan dəftərim. Gözüm sataşanda kövrəldir məni ömrümün izləri qalan dəftərim. Sözlərdən mirvari taxıb boynuna, neçə dərdi səri axıb qoynuna, görən dözəcəkmi tali oyununa, yolunu daşlıqdan salan dəftərim. Qəm məni üzəndə verdik baş-başa, gah kədərli oldu, gah gəldi xoşa, İldırım qonaqdır, bari sən yaşa, dost kimi könlümdə qalan dəftərim, ömrümün izləri qalan dəftərim. Thank you.
zərrə kəsilən çörəyin tamı. Mərdlərlə kəsilən çörəyin tamı. Ağızda dadı ilə inansa bahar gül çiçek nahış inansan ölürəm ay sənəm sənə bir gözəlin sehri baxış inansa bir gözəlin sehri baxış inansa gülüşü yaddaşda nazı inan gayayam ey nazı inan gayayam Cəbrailli, buyur söz sənindir. 2020-ci ilin payızı ömrümüzə həm qəmli gözyaşı, həm sevinç gözyaşı bəxş etdi. Biz minlərlə şəhid verdik, ancaq doğulduğumuz ana torpaq üçün. Biz alnımıza vuran ləkəni təmizlədik. Bugün şəhid verən anaların qarşısında baş əyirik. Allah cəm şəhidlərimizə rəhmət eləsin və qazilərimiz bizdən ötürün, sağlamlığını itirdi. Onlara çox sağ olun deyirik. Payız üçün yazdığım həm giley dolu, həm biraz sevinç dolu şeirimi oxuyacağım. Yenə də ömrümə sən qonaq gəldin. Ağlayan gözlərdə yaş oldun payız. Getmir ürəklərdən ağrı acılar. Qəlbimdən asılan daş oldun payız. Analar hələ də övlad gözləyir.
yollara göz dikib, əlin üzməyir. Şirin xatirəni o əzizləyir. Naləyə, qarğışa tuş oldun payız. Çox igid oğullar qıydı canına. Torpağın bələnib şəhid qanına. Mən zalım demərəm heç bir anına. Qələbə xəbərin xoş oldu payız. Qələbə xəbərin xoş oldu payız. Mən şəhid olmuşam. Başı uca gəz. Ağlayıb qaralar bağlama ana. Qoy vətən sağ olsun. Qəm yemə belə. Mənim üçün matəm saxlama ana. Ana şəhid oldum. Yerim cənnətdir. Bilirsən şəhidlər heç zaman ölməz. Vətənin uğrunda qurban getmişəm. Şəhidləri olan vətən bölünməz. Yoxluğum heç zaman səni üzməsin. Bilirsən ki, xalqın əziziyəm mən. İndi azad olub hər bir qarşı. Qalib bir ölkənin haqq səsiyəm mən. Şəhidlər bu xalqın qürur yeridir. Onlar ölməyiblər, hər vaxt diridir. Torpaq yoğrulubsa şəhid qanından. Demək ki, müqəddəs bir ant yeridir. Demək ki, müqəddəs bir ant yeridir. Çox sağ ol. Bəli, şəhidlər öldüyü gün doğulanlardır. Bu günlər qeyrətimizin dünyaya sərgiləndiyi günlərdir. Bu günlər haqq səsimizin dünyaya yayıldığı günlərdir. Azərbaycan oğulları, Azərbaycan övladları canlarından keçdilər, vətənə can dedilər və bu yolda canlarını qurban etdilər. Çox ağrılıdır. Kimi 18 yaşında, kimi nişanlı, kimi təzə toylu, kimi ailənin bir oğlu. Çox sadalamaq olar. Vətən müqəddəsdir. Allah şəhidlərimizə rəhmət eləsin və bu qələbədə payı olan qazilərimizə can sağlığı arzu edirik və arxa cəbhədə hərə bir əsgər olan bu müqəddəs xalqı ulu Tanrı qorusun. Sevdin torpağının hər qarışını, öyrəndin onunla bir can olmağı, vətən üçün dindirdin haqq savaşını, bacardın bu yolda qurban olmağı. Bu torpaq unutmaz nər oğlunu, yüz illər keçsə də salar yadına, hər zaman xatırlar ər oğlunu, ehtiram bəsləyər şəhid adına. Neçə qəhrəmandan sən ilham aldın, qeyrətin, qürurun dayağın oldu. Vətən üçün dindirdin haqq savaşını, bacardın bu yolda qurban olmağı. Qeyrətə səslədi səni ürəyin, onsuz da bu istək könlündə idi ki, bir haqqa bağlıydı arzum, diləyin. Qarabağ yolunda, Qarabağ yolunda ölüm nə idi ki? Sənin ana yurda sədaqətinə ən doğru şahiddi tökülən qanın, Şuşa qalası da şəhadətinə şəhid oğlum dedi Azərbaycanın. Bir qürur yaşıdı göz yaşım mənim. Qəlbimdə dağ boyda bir heykəlim var. Ey haqqa qovuşan şəhid balalar, ruhunuz qarşısında baş əyirik biz. Baş əyirik biz. Yenidən sözü Lətfə Çeşməliyə verirəm. Lətfə xanım indi ifa edəcək sözlərin müəllifi, istedadlı şairimiz, özü sıralarımızda hələ ki iştirak edə bilməyən Bənövşə Daşdılıya aiddir. Buyur Lətfə xanım. Thank you.
beləliklə biraz ağrılı, biraz qürur verici mövzuya köklənmiş bir verilişimizin də sonuna yaxınlaşdıq. Mən makyajıma görə Sumqayıt şəhərində yerləşən Fəridə Gözəllik Salonuna və Könül xanıma təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Zamanları